elə gəlir ki, əvəzi yoxdur. Laçın elə bil ki, bir ailə idi, həmişə bir ailə kimi olublar. Adamlar hamısı bir-birini tanıyır, hamı bir-birinə çox yaxşı, mehriban, doğma kimi. Bax, belə yaşamışıq biz Laçında. Anamın 98 yaşı var. Fatma xalandakı 100-ü keçir. Heç Laçından doymuram, getmək istəmirəm. Elə həmişə qalmaq istəyirəm Laçında. Yaxşı gündür, yaxşı yerdir. Yaxşı havası var, yaxşı suyu var, yaxşı yerdir, torpağı var. Xoşuma gəlir. Otuz bir ildən sonra mən gəl çıxmışam əlimə. Gəldik, çıxdıq vətənə. Bura bizim vətənimiz. Bizim vətənimiz buradır.